Tovuzda oğurluq etdiyi evi yandıran şəxs saxlanılıb. Belə ki, rayonun aşağı Öysüzlü kəndindəki evlərdən birinin yanması və həmin mənzildən oğurluq edilməsi ilə bağlı polisə məlumat daxil olub. Keçirilən tədbirlər nəticəsində cinayət əməlinin rayon sakini əvvəllər məhkum olunmuş Teymur Ələkbərov tərəfindən törədildiyi aşkarlanıb. O, həmkəndlisinin evinə daxil olaraq oradan 39 min manat oğurladıqdan sonra mənzili yandırıb. Teymur Ələkbərov polis əməkdaşları tərəfindən saxlanılıb və oğurlanan pul vəsaiti maddi sübut kimi götürülüb. Araşdırma zamanı onun başqa cinayət əməli də müəyyən edilib. Barəsində həbs qəti imkan tədbiri seçilib. Maşın gəldi, astı dayandı. Beləldi bir yəsidir. İstədim pəncərdən qaçam, gördüm, görürəklər. Hündürlükdədir. Maşın keçməyən gözlədim, maşın keçməyir. Dayanır kimi söhbət edirdi. İtalyan sonra gözləyib, qobralarda axtarım. Axtaranda eşələdim, orada bir salafan var idi, bələcə salafan. İçində 3 dənə praçıqa, bir dənə açıq praçıqa idi. Daha 40 minə yaxın idi. Götürdüm, əlimdə çıxdım çölə. Dahi maşın dayandı qapının ağzı tərəfdə. Qorxdum, sigaret tulladım. Pul götürdüm, yerə tulladım, qaçdım.